Ben sizi salamlayacağım. Hoş geldiniz Azerbaycan'a. Eminim ki çok uğurlu olacak sizin seferiniz. Şadam ki siz büyük heyetle Azerbaycan'a gelmişsiniz. Eminim ki Bakı'da geçireceğiniz görüşler Kari Azerbaycan alakalarının inşafı için hizmet edecek. Bizim ülkelerimizi dostluk alakaları birleştirir ve müstakillik döneminde Kari Azerbaycan alakaları daim uğurlu inkişaf etmişti. Yüksek seviyeli, karşılıklı resmi seferler hayata geçirilmişti ve siyasi alakalarımızın inşafı için çok önemli adımlar atılmıştı. Aynı zamanda Kariye şirketleri Azerbaycan'da müxtəlif sahalarda iştirak edirlər. Müxtəlif layihələri həyata keçirirlər. Əlbəttə ki, əminəm ki, gələcəkdə iqtisadi, ticari əlaqələrimizin həcmi daha da artacaq. Kariyer şirkətlərini azad edilmiş torpaqlarda görüləcək layihələrə biz dəvət etmişik. Mən artıq dəfələrlə demişdim ki, bu layihələrdə Azərbaycan üçün dost olan ölkələrin şirkətləri iştirak edəcəklər. Görüləcək işlərin həcmi çox böyükdür. Biz 10.000 kvadrat kilometr ərazisi olan yerləri yenidən qurmalıyıq. Əlbəttə ki, parlamentlər arası əlaqələrimizin inkişafı üçün yaxşı imkanlar var və siz Azərbaycan Milli Məclisində bugün görüşlər keçirəcəksiniz və əminəm ki, görüşlərin nəticələri çox müsbət olacaq və nəticə itibarilə əlaqələrimizin inkişafı istiqamətində növbəti uğurlu addım atılacaqdır. Bir daha xoş gəlmişsiniz. Cənab Prezident İlham Əliyev, çox sağ olun ki, dəyərli vaxtınızdan ayırdınız və bizi qəbul etdiniz. İlk növbədə Koreya Respublikasının Prezidenti Cənab Moon Jae-in'in salamlarını sizə çatdırmaq istəyirəm. Cənab Əliyev, mən çox yüksək qiymətləndirirəm ki, sizin prezidentli fəaliyyətiniz dövründə Azərbaycanda həm siyasi sabitlik hökm sürmüşdü, həm də Azərbaycan iqtisadi cəhətdən inkişaf etmişdi. Mən çox şadam ki, sizi belə bir mühüm ildə ziyarət etdim. Çünki bu il sizin müstəqilliyinizin 30 ili tamam olur. Həmçinin növbəti il Azərbaycanla Koreya arasında diplomatik münasibətlərin qurulmasının 30 ili tamam olur. Mən 8 il əvvəl Azərbaycana Milli Assambleyanın sədr müavini vəzifəsində gəlmişdim və sizinlə görüşmüşdüm. Bu 8 il ərzində Bakı çox dəyişib, inkişaf edib. Canlı şahidiyəm ki, Bakını tanımaq olmur. Bakı çox inkişaf edib. Bizim əlaqələrimizin potensialı hazırki inkişaf səviyyəsindən daha artıqdır. Prezident İlham Əliyev Koreya Respublikasının prezidenti Moon Jae-in'in salamlarına görə minnətdarlığını bildirdi. Onun da salamlarını Koreya prezidentinə çatdırmağı xahiş etdi.